Bəlkə də 20%-i itmiş, əldən getmiş bir dövlətin vətəndaşının sualında balaca gülməli çıxır, amma istənilən halda torpağa münasibəti necədir? Sizdən ötürü torpaq nədir? Torpaq hər bir insan üçün əzizdir. Mənim üçün isə bir vətəndaş kimi və Azərbaycanın bu gün dövlət başçısı kimi torpaq ən əziz anlayışdır. Torpaq, vətən, ölkə hamısı bir yerdə mənim üçün əzizdir və eyni şeydir. Torpaqlarımızın 20% işğal altındadır. Bu bizim ürəyimizdə olan yaradır. Bütün xalqın ürəyində olan yaradır. Ancaq o işğal altında olan torpaqlar bizim üçün daha da əzizdir. Çünki bizim özümüzün ixtiyarımızda olan torpaqlar üzərində onun sahibləri yaşayır. Sahibləri və bizim müstəqil dövlətimiz. Amma o torpaqlar isə müvəqqəti olaraq Azərbaycana təcavüz edən erməni silahlı qüvvələrinin əli altındadır, onların tapdağı altındadır. O bizim üçün böyük dərddir, böyük yaradır. Ancaq güman edirəm bu müvəqqəti haldır. Bizim o torpaqlarımız da işğaldan azad olunacaqdır. Və torpağa məhəbbət, torpağa sevgi, torpağa sədaqət mənim üçün ən müqəddəs anlayışdır. İndi mən artıq bu sualı ərazi bütövlüyünü bərpa, dövlət suverenliyini təmin etmiş Müzəffər Ali Başkomandan İlham Əliyevə verəcəm və əminəm ki, cavabdan Ulu Öndərin ruhu da şad olacaq. Hər bir şəhidin şəhid olması yeri torpaq idi mənim üçün. Hər gün itkilərlə bağlı məlumat alanda hansı hissləri keçirirdim, bunu sözlə demək mümkün deyil. Hər dəfə bayrağımız bir kəndə, şəhərə sancılanda mənim üçün Azərbaycan məhz o torpaq idi. Nə deyim, 8 noyabrdan sonra nəzarətdə olmayan torpaq mənim üçün Azərbaycan idi. O torpağı qaytarmaq. Bəziləri qalsın sonraya sonra. Mən də elə düşünə bilərdim. Amma mənim üçün torpaq o idi, bax, Azərbaycan o idi. Xankəndi idi, Xocalı idi. O da artıq azad olundu. İndi, necə deyək, torpaq deyəndə sözün düzü daha çox torpağın o keyfiyyətinə mən baxıram. Harda daha münbit torpaq var, harda yaxşı əkin aparmaq olar. Qarabağa gedəndə baxıram, görürəm burada qara torpaq deyirəm, nə gözəl məhsuldar torpaqdır. Artıq o torpaq anlayışı, yəni o zədəli, o yaralı torpaq anlayışı yoxdur. Bu da yaxşı haldır. Çünki artıq sülh dövrüdür, quruculuq dövrüdür. Biz bu dövrü yaşayırıq.